Qəza Ərkivan qəsəbəsində baş verib. Qəsəbə sakini 21 yaşlı Zaurtalıbovun idarə etdiyi Kia markalı avtomobillə əks istiqamətə çıxaraq ötmə əməliyyatını edərkən 19 yaşlı Ümidəş İshrafovun idarə etdiyi Mercedes markalı avtomobil toquşub. Zərbənin təsirindən Mercedes markalı avtomobil əks yola çıxaraq rayonun Qodman kənd sakini 50 yaşlı Kənan Hətəmovun idarə etdiyi VAZ 2107 markalı avtomobillə toquşub. Qəza nəticəsində Kənan Hətəmov və onun sərnişini 38 yaşlı Ağan Əlişov hadisə yerində ölüb. Onları meyidə hədiyyətı üzrə təhvil verilib. Vaz 2107-də olan digər sərnişinlər 65 yaşlı Tahirəliyeva və 46 yaşlı Hədiyəliyeva isə ağır xəsarətlərlə Lənkəran mərkəzi xəstəxanasına çatdırılıb. Onlar reanimasiya şöbəsinə yerləşdirilib. Faktla bağlı rayon polis şöbəsində cinayət işi başlanıb.